14-cü Beynəlxalq Kənd Təsərrüfatı sərgisində Kaspian Agro Prior Leasing Açıq Səhmdar Cəmiyyəti də yer alıb. Şirkət ikinci dəfədir ki, sərgidə iştirak edir. 2014-cü ildə təsis edilən şirkətin əsas fəaliyyəti yerli təchizatlarla yanaşı Avropa, Amerika Birləşmiş Ştatları, Çin, Türkiyə və digər ölkələrdə olan xeyli sayda texnika istehsalçılarının məhsullarının nəqd və güzəşli leasinglə satışını həyata keçirməkdir. Prior Leasing Açıq Səhmdar Cəmiyyəti və Prior Kredit Bank olmayan kredit təşkilatı Qapalı Səhmdar Cəmiyyəti Aqrar Kredit və İnkişaf Agentliyinin müvəkkil kredit təşkilatıdır. Prior Leasing Açıq Səhmdar Cəmiyyəti sərgidə kənd təsərrüfatı texnikaları və aqregatları, leasing xidməti və kredit məhsullarını fermer və kənd təsərrüfatı müəssisələrinə təqdim edir. Sərgidə 6 stend ilə təmsil olunur. Texnika stendləri, heyvandarlıq stendi, leasing xidmətləri və törəmə şirkəti Prior Kredit, bank olmayan kredit təşkilatı Qapalı Səhmdar Cəmiyyətinin kredit məhsulları stendi. Bu iki il ərzində xidmətlərimizi fermerlərə yaxın etmək üçün regionlarda 13 sərgi salonu və filial açmış. Bu ilki sərgidə biz 6 stenddə 7 ölkədə istehsal olunmuş, ondan artıq istehsalçının texnikalarını və eyni zamanda heyvandarlıq məhsullarını təqdim edirik. Şirkətin sərgidə iştirak etməsinin məqsədi aqrar sahədə dövlətin həyata keçirdiyi islahatlar nəticəsində yaranmış yeni leasing və kredit məhsullarını fermerlərə təqdim etmək, onların rəylərini və istəklərini toplamaqdır. Fermerlərə regionlarda göstərilən maliyyə xidmətlərinin genişləndirilməsi məqsədi ilə ötən il Prior Leasing Açıq Səhmdar Cəmiyyəti bank olmayan kredit təşkilatı Prior Kredit Qapalı Səhmdar Cəmiyyətini təsis edib və Mərkəzi Bankın müvafiq lisenziyasını alıb.